Mən başa düşürüm, əgər mənə bir köməlik göstərilmirsə, mən ailəmi bütün sərhədlərə yaxınıq. Xahiş edirəm nazirlərimizdən, məmurlarımızdan. Baxmırlarsa, İran sərhədinə, uşaqlarımı götürüm, İran sərhədinə keçim oradan o tərəfə, İrandan mən kömək istəyim ki, mənə köməkliyi eləyin, mən sizin vətəndaşınız olum, mənə baxın. Çünki mənim balalarım qırılır acından. Kanalımıza müraciət edən Beyləqan rayon Aşqallar kənd sakini Naib Əliyev bildirir ki, övladları ilə birlikdə uçulmağa başlayan evdə çətin vəziyyətdə yaşayır. O, əlavə edir ki, əməliyyat olunduğu üçün iş qabiliyyətini itirib və buna görə də heç yerdə çalışa bilmir. Vətəndaş maddi imkanı çatmadığından kommunal xərcləri belə ödəyə bilmədiyini, sadəcə 85 manat ünvanlı sosial yardım alaraq iki övladını dolandırmağa çalışdığını qeyd edir. Çətin durumda yaşayıram. Özünüz gördüyünüz kimi balaca bir uçuq damxada yaşayıram. Bununla bağlı müraciət eləmişəm icra hakimiyyətinə dəfələrlə. Ki mənə bir köməklik görsədin, yəni onu da eləməyiblər. Mən bir evladım iki dəfə əməliyyat olub. İndi napravleniya ilə verilib ki, yəni bu yenə də həkimə getməlidir. Gördüyünüz kimi. Həkimə getməlidir. Yəni imkanımız yoxdur, çox çətin vəziyyətdə. Mənim vəziyyətim çox çətindir. Qaz, işıq pullarım yığılıb qalıb. Hamısı gördüyünüz kimi. 400-500 manata yaxın qaz. Özüm də əməliyyat olanda 2015-ci ildə əməliyyat olanda torpağımı satmışam, gördüyünüz kimi. Torpağı satmışam. Bax, iki dəfə əməliyyat olunmuş xəstə, bir dəfə də getməlidir, yəni napravleniya ilə həkimə. Özümdəki iynə dərmanlarımla mən çatdıra bilmirəm. Çox pis vəziyyətdə. Mən demək olar ki, canım boğazıma yığılıb. Bugünkü günü qurban bayramıdır. Bugünkü günü mən qazanım bomboşdur. Mən heç nə almamışam. Yəni çünki pulum, imkanım yoxdur. Çox pis vəziyyətdə. Sahil Babayev deyir ki, hamıya sosial yardım verirlər. Bu vəziyyətdə yaşayan Sahil Babayev. Bu vəziyyətdə uçuq damğada, pis vəziyyətdə yaşayan, torpağı olmayan adama 85 manat sosial yardım nətər verir cənab Sahil Babayev. Çünki mənim imkanım yoxdur. Yəni imkanı olan adamlar 200-300 manat alır. Mənim kimi imkansız kasıblar alır 80 manat, 85 manat sosial yardım. Şikayətçi əməliyyat olunduğu zaman torpaq sahəsini satdığını bildirir. Əlavə edir ki, rayon icra hakimiyyətinə və adiyyatı qurumlara durumu ilə bağlı müraciət etsə də heç bir yardım göstərilməyib. İmkansız belə ailələrə nə yardım verir icra hakimiyyəti tərəfindən? İcra hakimiyyətinə dəfələrlə müraciət eləmişəm. Kim mənə bir köməklik görsən, icra hakimiyyəti bizə baxmır. Deyir, gedin, nə eləyirsiniz, eləyin. Mən başa düşürüm, əgər mənə bir köməklik göstərilmirsə, mən ailəmi bütün sərhədlərə yaxınıq. Xahiş edirəm nazirlərimizdən, məmurlarımızdan. Baxmırlarsa, İran sərhədinə, uşaqlarımı götürüm, İran sərhədinə keçim oradan o tərəfə, İrandan mən kömək istəyim ki, mənə köməklik eləyin, mən sizin vətəndaşınız olum, mənə baxın. Çünki mənim balalarım qırılır acından. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Bununla bağlı müraciət edirəm cənab prezidentimizə ki, bizim vəziyyətimizi nəzərə alsın, çox ağır durumda yaşayırıq. Mənə ünvanlı sosial yardım verirlər. 85 manat mən ünvanlı sosial yardım alıram. Mən demək olar ki, bu ailəni 85 manat sosial yardımla dolandırıram. Mən buradan səslənirəm məmurlarımıza, nazirlərimizə 85 manat sosial yardımla mən balalarımı nətər saxlayayım.